Aprelin 19-unda Beynəlxalq Qızıl Xaç Komitəsinin nümayəndələri bu yaxınlarda saxlanılan iki Azərbaycan vətəndaşına İrəvanda baş çəkiblər. Bu barədə Beynəlxalq Qızıl Xaç Komitəsinin Azərbaycan nümayəndəliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri İlahə Hüseynova məlumat verib. İlahə Hüseynovanın sözlərinə görə onlarla təkbətək görüş keçirilib. Ailələri ilə Qızıl Xaç məktubu vasitəsilə əlaqə yaratmaq imkanı verilib. Mandatına uyğun olaraq, Beynəlxalq Qızıl Xaç Komitəsi baş çəkmələr zamanı saxlanılan şəxslərlə rəftarı və saxlanma şəraitini qiymətləndirir və onların ailələri ilə əlaqələrini bərpa etmək və ya davam etdirmək üçün şərait yaradır. Beynəlxalq Qızıl Xaç Komitəsinin prosedurlarına uyğun olaraq, baş çəkmələrlə bağlı müşahidələr və tövsiyələr yalnız saxlayan tərəflə paylaşılır. Beynəlxalq Qızıl Xaç Komitəsinin rəsmisi əlavə edib. Xatırladaq ki, bir neçə gün əvvəl Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan ordusunun itkin düşmüş əskərləri 2004-cü il təvəllüdlü Bəbirov Akşin Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyn Əhlimanoğlu Ermənistan tərəfindən əsir götürülüb. Daha sonra azərbaycanlı hərbiçilər bir qrup şəxslə əvvəlcədən əlbir olaraq Ermənistanın dövlət sərhədini qanunsuz keçməkdə, qanunsuz odlu silah və döyüş sursatı daşımaqda ittiham olunaraq barələrində həbs qərarı verilib.